Hər bir orqanizmin özünün nöqtəsi var ki, nə ilə qidalanır? Əsas nə lazımdır ona? Məsələn, elə xərçəng hüceyrələrinin qarşısını almaq üçün xeyli dərəcədə effektlidir zəncəfil qəbul etmək. Sarı kök qəbul etmək. Sarı kök, yəni kurkumin. Bu tərkibindəki kurkumin yəni xərçəngə qarşı effektli. Mən nə edirəm? Yumurtanı soyutma pişirirəm. Kəsirəm bıçaqla ortasından. Sonra çay qaşığından götürürəm, ucunda da quru. Ora kurkumin əlavə edirəm bir. Çünki yumurtanın o tərkibində vitamin D var. Vitamin D kurkuminin dostudur. Və kurkuminin yanına mütləq azca bir neçə ədəd, bir balaca sən qara biber toz əlavə eləməlisən. Yəni kurkumini çevirir. Onda o effekt tam alınmır. Qara biber tozu. Qara biber tozu.